Saatlı rayonunda bu mövsüm 8300 hektar ərazidə pambıq becərilməsi nəzərdə tutulub. Bu məqsədlə uzun illərdir rayonun Bəylər kənd ərazisində. Eləcə də Araz qırağı və Milmuğan kollektorunun ətrafında istifadəsiz qalan torpaqlar əkin dövriyyəsinə qaytarılıb. Artıq 4035 hektar torpaq sahəsi şumlanaraq əkinə hazır vəziyyətə gətirilib. 4249 hektar ərazidə isə pambıq əkini yekunlaşıb. Havaların əlverişli keçməsindən istifadə edən fermerlər hazırda digər sahələrdə də çiğit səpinini davam etdirirlər. Hal-hazırda bütün yerlərdə, kətlərdə və rayonun ərazisində, bütün yerlərində və səpin gedir və 3-4 günə pambığın əzisəpinin yekunlaşdıracaq və qurtaracaq. Dövlət tərəfindən pambıqçılığın inkişafına diqqət göstərilməsi saatlılı fermerlərin bu sahəyə marağının artmasına səbəb olub. Hazırda iri fermerlərlə yanaşı 3-4 hektar pay torpağı olan təsərrüfat sahibləri də ağ-qızıl yetişdirməyə başlayıblar. İndi onlar müqavilə bağladıqları şirkətlər tərəfindən kənd təsərrüfatı texnikaları, toxum, dərman preparatları və gübrələrlə tam təmin olunurlar. Pambıq yetişdirilməsi ilə bağlı fermerlərin gələcəkdə qarşılaşacaqları çətinlikləri aradan qaldırmaq üçün rayonda təcrübəli aqronomlar və digər kənd təsərrüfatı mütəxəssislər səslərindən ibarət qərargahda yaradılıb. Gələcəkdə rayonun pambıq sahələrinin həcminin 15 min hektara çatdırılması planlaşdırılır. Elnar İbrahimova, Mirəl Əkbər Hüseynov, Saatlı.